Hörmətli media nümayəndələri, sizin hamınızı operativ qərargahın növbəti brifingində salamlayıram. Bildiyiniz kimi 2020-ci ildə başlamış pandemiya hələ də dünyada davam edir. Bir çox ölkələr müxtəlif dalğalardan keçirlər və xəstələrin sayı dünyada hələ də artmaqda davam edir. Bugünə bir neçə ölkədə hətta deməli tam qapanma lockdown şəraitində də yaşayır. Azərbaycanda hal-hazırda vəziyyət sabitləşibdir, xəstələrin sayı azalır, xəstəxanalarda olan xəstələrin sayı azalır, gündəlik yoluxmalar demək olar ki, sabitləşibdir və cari vəziyyət haqqında qısa məlumat vermək üçün mən sözü Yaqut xanıma vermək istərdim. Buyurun, Yaqut xanım. Təşəkkür edirəm. Mən də bütün media nümayəndələrini və bizi izləyənləri salamlamaq istəyirəm. Dünən ayın 24-ü may tarixinə olan bəzi məlumatları çatdırmaq istəyirəm. Yəqin ki, həm hər biriniz izləyirsiniz. Dünyada bugün, bütün dünyada artıq bu xəstəliyə yoluxmuş insanların sayı 168 milyonu keçmişdir və bu xəstəlik səbəbindən həyatı itirənlərin sayı da 3 milyondan çoxdur. Dünən 24 may tarixində Azərbaycanda yeni yoluxmaların sayı 156, sağalan şəxslərin sayı 424 olmuşdur. Təəssüf ki, yoluxmanın sayının azalmasına baxmayaraq yenə də biz ölüm hadisələri ilə rastlaşırıq və dünənki gündə biz 7 vətəndaşımızı itirmişdik bu xəstəliyi səbəbindən. Bununla bərabər olaraq mən qeyd etmək istəyirəm yoluxma faizlarını. Hər zaman qeyd etdiyim kimi bayram günləri oldu keçən müddətdə və bilirsiniz, bəzən test sayılarımız aşağı düşə bilər. Ona görə də biz hər zaman yeni yoluxma sayı yox, məhz yoluxma faizinə diqqət edirik. Amma yenə də müsbət dinamikamız davam edir. Bunu mən əminliklə qeyd edə bilərəm. Son zamanlar yoluxma faizlarımız belə aprel ayının ortasından 10%-dən aşağı tədricən düşməyə başlamışdır və son günlərdə də bu faiz 4-5-3%-a qədər enir və bu da çox yaxşı bir göstəricidir bizim üçün. Bundan əlavə olaraq statistik göstəricilərimizdə ciddi dəyişikliklər qeyd olunmur. Yəni, yenə də bütün bir il ərzində olduğu kimi qadınlar arasında, kiçik də olsa kişilərə nisbətən yoluxma daha çoxdur. Yaş qruplarını yenə qeyd etmək istəyirəm, çünki həmişə vətəndaşlarımızı bu məsələ maraqlandırır. Bir il ərzində yaş qrupları arasında yoluxmalarda da heç bir ciddi dəyişikliklər olmamışdır. Ən çox yoluxmalar yenə də aktiv olan, sosial aktiv olan yaş qruplarında qeyd olunur. 30-69 yaş arası qruplarda, yəni yenə də ən çox rastladığımız yoluxmalar qeyd olunur. O birisi yaş qruplarına nisbətən. Bütün respublika üzrə hər zaman olduğu kimi yoluxmalar ən çox Bakı şəhəri, Abşeron və Sumqayıtda qeyd olunur. 54%-ə yaxın yoluxmamız bu bölgədə qeyd olunur. Rayonlarımızda statistikamız yaxşıdır, müsbət dinamikamız var. Əgər xatırlayırsınızsa, keçən il bu vaxtlarda bizim cənub bölgələrdə və başqa bölgələrimizdə çox ciddi yoluxmalarımız var idi. Hətta lokal qapanmalara biz belə gedirdik. Bugün bizdə pozitiv dinamika var və bölgələrdə yoluxma sayları azalmışdır. Yəni, yeni yoluxmalar qeyd olunmur. Bakı şəhərinə gəldikdə həmişəki kimi böyük rayonlarımızda yoluxma çox qeyd olunur. Bu, Binəqədi və Xətai rayonlarıdır. Statistikaya gəldikdə yenə vaksinasiyayla əlaqəli statistikanı qeyd etmək istəyirəm. Bugün bu rəqəmlər bizim üçün çox önəmlidir, bəlkə də daha da önəmlidir. 18 yanvar tarixindən başlayaraq bugünə qədər biz artıq 2 milyona yaxın doza vaksin vurmuşuq. Bunların içində daha çox bizim üçün önəmli olan ikinci dozanı tamamlayan vətəndaşlarımız olduğu üçün bu rəqəmə də biz nəzər yetiririk. Bugün biz artıq 850 mindən çox ikinci dozanı, yəni vaksinasiyanı tamamlamış vətəndaşlarımız var. Bu da çox önəmli rəqəmdir bizim üçün. Vaksinasiya haqqında bir məlumatı da qeyd etmək istəyirəm. Çox önəmli bir məlumatlardır. Bugün Azərbaycan dünyada bəlkə də nadir ölkələrin sırasındadır ki, əhalisinin sayına, uşaqları nəzərə almasaq, əhalisinin sayına yetəri qədər vaksin var ölkəmizdə. Yəni, hər zaman bu sual bizə verilir. Vaksin sayı ilə heç bir problemimiz yoxdur. Bundan əlavə
əlavə olaraq bizim bugün seçim imkanımız var. Hər birinizin, hər birimizin seçim imkanımız var. Bugün Azərbaycanda 3 şirkət tərəfindən istehsal olunmuş 2 növ vaksin var. Yəni həm inaktivasiya olunmuş vaksinimiz var, həm vektor platformunda hazırlanmış 2 vaksinimiz var və bundan əlavə olaraq 3-cü bugün mövcud olan mRNA dediyimiz vaksinimizi də biz gözləyirik. Pfizer BioNTech vaksini, yəni irəli günlərdə Azərbaycana gətiriləcəkdir və bununla belə mövcud olan koronavirusa qarşı mövcud olan dünyada istifadə olunan Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən təsdiqlənmiş vaksinlərin demək olar ki hər birinə hər biri Azərbaycanda əl çatandır. Və buna görə də biz yenə də hər kəsə müraciət edirik. İstədiyiniz könüllü şəkildə seçdiyiniz vaksini gedib vurdura bilərsiniz. Çox önəmli rəqəm müqayisəsini yenə qeyd etmək istəyirəm. Bir il ərzində ümumi yoluxma sayıları 300 mindən çoxdur biz deyirik. Yəni 300 mindən çox vətəndaşımız canlı virusla rastlaşıb immunitet qazanmışdır. Amma yanvar ayından bugünə biz artıq milyonla, yəni 1 milyona çatan vətəndaşımıza immunitet qazandırmışıq vaksinasiyayla. Çox böyük burada bir fərqlər var. Və biz unutmamalıyıq ki, canlı virusla rastlaşdığımız zaman xəstəliyin necə keçəcəyini, kəskinliyini və xüsusən də xəstəlikdən sonraki fəsadları biz hələ də tam axıra qədər bilmirik. Yaşından asılı olmayaraq fərqli fəsadlarla və fərqli ağırlaşmalarla üzləşə bilirik. Ona görə də hər birimiz vaksinasiya olunaq və bu müsbət dinamikamız davam eləsin. Çox sağ olun. Çox sağ olun, Yaqut xanım. Yaqut xanımın verdiyi məlumat da göstərir ki, Azərbaycanda vəziyyət hal-hazırda nəzarət altındadır, xəstələrin sayı idarə olunan səviyyədədir və bütün bunlar bizə imkan verir ki, biz növbəti yumşalmalara, karantin rejiminin yumşalmalarına gedək. Beləliklə, operativ qərargahın məlumatını sizin diqqətinizə çatdırıram. 31 may tarixindən başlayaraq Azərbaycanda açıq məkanlarda maskanın taxılması tələbi ləğv olunur. 31 may tarixindən Bakı metropolitenin fəaliyyəti bərpa olunur və metronun fəaliyyətində təbii ki, deməli, müvafiq qaydalara uyğun olaraq maska, məsafə və dezinfeksiya tədbirləri mütləq tələb olunacaqdır. Və nəhayət 31 may tarixindən regionlar arası ictimai nəqliyyatın fəaliyyəti bərpa olunur, burada da xüsusi qaydalarla maska, məsafə və dezinfeksiya tədbirləri. Eyni zamanda gələcək dövr üçündə artıq qərarlar qəbul olunub, onları da sizin diqqətinizə çatdırıram. 10 iyun tarixindən ibadət məsələlərinin, ibadət yerlərinin fəaliyyətinə icazə veriləcək, müvafiq məhdudlaşmalar nəzərə almaqla, yenə də maska, məsafə və say həddlərində məhdudiyyətlər olmaqla. İri ticarət mərkəzlərinin fəaliyyəti 10 iyundan bərpa olunur və burada da müvafiq tələblər tətbiq olunacaqdır, maska, məsafə, dezinfeksiya. Çimərliklərin fəaliyyətinə icazə veriləcək 10 iyun tarixindən. Burada da müvafiq ötən il bildiyiniz kimi qaydalar tətbiq olunurdu və həmin qaydalar da bu ildə tətbiq olunacaqdır. Və nəhayət sonuncu çox önəmli bir dəyişiklik idman və sağlamlıq bərpa məsələlərinin fəaliyyətinə icazə veriləcək. Amma burada bir xüsusiyyət var, mən o xüsusiyyəti sizin nəzərinizə çatdırmaq istərdim. Azərbaycanda növbəti mərhələdə nəzərə alaraq ki, artıq ölkəmizdə təxminən 10%-a yaxın əhali vaksinasiyadan keçib və vaksinasiya üçün hal-hazırda hər hansı bir yaş məhdudiyyəti, yəni 18 yaşdan yuxarı olan bütün vətəndaşlara vaksinasiya tətbiq olunur. Bunları nəzərə alaraq yeni bir sənəd tətbiq olunur, COVID pasport. COVID pasport dedikdə bu iki sertifikatdan ibarət olan bir sənəddir. Yəni hər iki sertifikatın adı COVID pasport kimi təqdim olunur. Birinci sertifikat peyvəndləşmə sertifikatıdır. Yəni bütün vətəndaşlar hansı ki iki peyvənd artıq alıblar, onlara deməli e-gov portalında xüsusi bir vaksinasiya sertifikatı formalaşdırılır. Həmin sertifikata hər bir vətəndaş e-təbib tətbiqi vasitəsilə çıxışı var və eyni zamanda da e-gov vasitəsilə onu çap eləyib şəkil forması, yəni kağız formasında da
özündə saxlaya bilər. Hər iki sertifikatın üzərində QR kod mövcuddur, yəni o elektron vasitəsilə elektron yoxlanılma imkanına malikdir. İkinci sertifikat isə immunitet sertifikatıdır. Bu da xəstələnib sağalmış insanlara tətbiq olunur. Çünki bildiyiniz kimi onlara müəyyən dövr ərzində vaksinasiya tətbiq olunmur. Ona görə də immunitet sertifikatı da deməli COVID pasport kimi hesab olunur. Beləliklə COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı hər ikisi birlikdə COVID pasport adlandırıldıqda bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcəkdir. COVID pasportu olmayan insan, yəni vaksinasiyadan keçməmiş və yaxud sağalıb, xəstələnib sağalmış olmayan insanlar hələlik idman sağlamlıq bərpa obyektlərinin istifadə xidmətlərindən istifadə edə bilməyəcəklər. İlkin deməli COVID pasportun tətbiqi məhz yalnız idman sağlamlıq mərkəzlərində tətbiq olunacaq. Amma gələcəkdə COVID pasportu olan şəxslərin digər xidmətlərə də çıxışı icazə veriləcək. Bu söhbət konsertlərdən, teatrlardan, kinoteatrlardan və nəhayət toylar və digər şənliklərdən gedir. Bu barədə, bunun müddətləri barəsində biz əlavə məlumat veriləcəkdir. Risklərin, yoluxma risklərinin azaldılması məqsədi ilə bu açılacaq obyektlərdə söhbət idman sağlamlıq mərkəzlərindən gedir. Onların işçilərinin vaksinasiya və yaxud immunitet sertifikatı olması tələbi nəzərdə tutulur. Bu tələb iyulun 1-dən artıq tətbiq olunacaq və iyulun 1-dən o obyektlərdəki 80% işçilər vaksinasiya və yaxud immunitet sertifikatına yoxdursa, həmin obyektlərə xəbərdarlıqlar ediləcək və hətta onlar bağlanıla da bilər. Söhbət həm də dediyim kimi gələcəkdə konsert, teatr, kinoteatr və şənlik salonlarından da gedir. Yəni bu günləri gələcəkdə bu xidmətlərdən istifadə etmək istəyi olan vətəndaşlara mən vaksinasiyadan keçməyi, təcili vaksinasiyadan keçməyi tövsiyə edərdim. Təbii ki, bu yumuşalmalar bildiyiniz kimi bugünkü sabit vəziyyətin nəticəsidir. Bu da bizim həkimlərimizin, epidemioloqlarımızın böyük işinin nəticəsidir və eyni zamanda bütün qaydalara riayət edən şəxslərin əməyinin nəticəsidir. Amma bu demək deyil ki, pandemiya bitib və pandemiya artıq qələbə çalınıb. Təbii ki, rəqəmlər yenə də artmağa başlasa, biz müvafiq məhdudiyyətlərin tətbiq olunmasına məcbur olacaq. Vaksinasiya haqqında bir neçə kəlmə demək istərdim. Yəni, bu günləri Yaqut xanım dediyi kimi Azərbaycanda kifayət qədər sayda həm vaksin var, həm onların çeşidi var, həm də heç bir məhdudiyyət bildiyiniz kimi yaş üzrə yoxdur. Və onlar tamamilə təhlükəsizdir. Bu günləri bir çox sosial şəbəkələrdə hərdən qarşılaşırıq ki, hansısa təhlükələrdən haqqında danışırlar, hansısa bir problemlər haqqında danışırlar. Bunların hamısı sadəcə cəfəngiyatdır. Bildiyiniz kimi dünyada artıq 1 milyard yarım insan vaksinasiyadan keçibdir və heç bir ciddi fəsadlar yoxdur. Azərbaycanın özündə bugün qeyd olundu, 1 milyon 100 mindən çox Azərbaycan vətəndaşı ən azı birinci dozadan vaksinasiya olunubdur, heç bir fəsad yoxdur. O danışılan, yenə də bilirsiniz, qonşumun, qohumunun, tanışının nəyininsə harasısa vaksinasiya vuranda problemi oldu. Bu tipdə mülahizələr, cəfəngiyyatlar yayıldıqda təbii ki, bunların heç bir elmi əsası yoxdur. Şəxsən mən özümü də, yoldaşımı da, anamı da, qardaşımı da onların hamısı peyvəndləşibdir və heç bir fəsad da yoxdur və mən hamıya peyvənd olmağa çağırıram. Vaksinasiya bu pandemiyanın bitməsinin yeganə yoludur. Yəni, açığa danışsaq, bu günləri iki yol var. Ya biz peyvəndləşməliyik, ya da xəstələnib sağalmalıyıq. Xəstələnənlər arasında hələ də ciddi problemlər var. Yəni, o insanlar ki, düşünür, mən xəstələnərəm, sağalaram, keçər, onlar çox böyük bir səhv edirlər. Yəni, bu ölümlə loteriyaya oynamağa heç də dəyməz. Yəni,
bilirsiniz ki, hal-hazırda xəstələnən adamın çox böyük fəsadları ola bilər. Yəni, əvvəllər bu virusun olduğuna inanmırdıqsa, indi yəqin ki, hər birimizin tanıdığımız əzizimizi itirmişik bu virusa. Yəni, artıq belə bir şübhə də yoxdur ki, bu çox ciddi bir xəstəlikdir. Amma eyni zamanda bu günləri Yaqut xanım da ona toxundu. Hətta xəstələnib sağılmış insanlar və yüngül formada hətta keçirdikləri zaman, uzun müddət onların bu post-covid sindromu adlanan bir şey var. Onlarda hələ də problemlər davam edir. Ona görə mən yenə də bir daha tövsiyə etməzdim ki, insanlar bu xəstələnib sağalma yolunu seçsinlər. Mümkün qədər qısa müddətdə vaksinasiya edib ölümlə loteriya oynamasınlar. Təbii ki, sonda bir daha qeyd etmək istəyirəm ki, mən tam ümidliyəm ki, biz bu pandemiya qalib gələcəyik və nəticə etibarilə daha çox şad xəbərlərlə sizin qarşınızda bu açılmalara, yumşalmalara getməyimizi bəyan edəcəyik. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.